Xırdalanın içərisinə girmədən ev axtarmaq istəyənlər. Üç otaqlı xırdalanın girişində çox əla qiymətə təklif olunan həyət evi satılır. Qonaq otağını, yataq otaqlarından da birini gördünüz və digər yataq otağını da göstərək. Kombin sistemlərində kimi çəkilib. Yəni yerdə söz yox, əla yerdə yerləşir. Biraz təmirdən sonra bax belə müəyyən tikinti materialları qalıb, onlar da təmizlənib, sizə təhvil veriləcək. Bu istiqamətdə də mətbəx hissəsidir. Qiymət 41 bin manata təklif olundu. Evlə bağlı əlavə nə suallarınız varsa zəng edin. Təşəkkürlər.